gördük. Bəlkə bu gün sizlərlə burada birgə olmağımızın məqsədi Azərbaycan Respublikasının prezidenti yanında Gənclər Fondunun dəstəyi və öyrədərək öyrənirik Gənclərin İntellektual İnkişafına Dəstək İctimai Birliyinin təşkilatçısı ilə icra olunan İslam Həmrəyliyi ilə silsilə maarifləndirici tədbirlər layihəsi çərçivəsində sizlər arasında inşa yazı müsabiqəsinin keçirilməsidir. Qısaca onu qeyd eləmək istəyirəm ki, layihə 5 oktyabr 2017-ci il tarixdə başlayıb və 2018-ci ilin 5 yanvar tarixində yekunlaşacaqdır. Layihə çərçivəsində burada da göstərildiyi kimi Qazax şəhərində yerləşən 5 tam orta məktəbinin yuxarı sinif şagirdləri arasında inşa yazı müsabiqəsi İslam sülh və həmrəylik dinidir başlığı altında inşa yazı müsabiqəsinin keçirilməsi və gənc rəssamlar arasında bir dənə rəsm müsabiqəsinin keçirilməsi nəzərə tutulmuşdur. Bu rəssamların bu dəfəki inşa yazını ağ vərəqlərdə keçiririk və bu hər şey göstərilir, hər şey yazılır. Bugün tarixi qeyd edirik siz, altından neçə sinif olduğunuzu və soyad, ad, ata, eləmələ biləz. Bir başa inşaya başlayabiləriz. İnşanın həzmi. Yəni, burada bir şey nəzərə çatırım. Çox olmaq xatirinə yazılır. Yəni, inşa çox görülsün deyə yazılır. Layiq görülən tələblər arasında üç yer seçiləcəkdir. Yəni, birinci, ikinci, üçüncü yerlər üçünə önəm vermək lazımdır. Amma ən əsası məna doğruluğu olmalıdır. Bir ismi arxasında yox, növbəti səhifədən inşanızı davam etdirə bilərsiniz. Kimsə də əgər qara buraxsa, nəsə çorlasa, bu olur, kağızlarımız bu. Bunun qutarandan sonra, inşa yazını qutarandan sonra hər biriniz 5 dəqiqə vaxtınızı alacaq. Deməli, Qazax rayonunda əsasən gənclərinin, amma tək gənclərinin yox, bütün rayon sakinlərinin. Yəni, bu səpkidə olan suallara cavab tapmaq üçün cəmi 13-14 sualdan ibarət bir sorğumuz var. Sadəcə test kimi, yəni A, B, C bəndlərini qızarıya almaq və yaxud da bəzi suallar var ki, öz variantınız yazmış. Yəni, ola bilər ki, göstərilən cavabların heç birinə razı olsun, hansısa sizin öz variantınız var. Bu çox olmur, sadəcə yaş, cins və salam. Hər kəsə uğurlar arzu edirəm, vaxtınızdan gedir, başa gəlsiniz. Yəni, qara bura olmağa görə deyirsiniz. Məktəbdən getməmişdən deyirsiniz. Bir dənə vərəf bir deyirsiniz. Bu şəhərdə nəzər alınır. Bu şəhərdə nəzər alınır. Yazı müsabiqəsi yekunlaşdı. Müəllimlərin yeksinliyinə görə 5 verdiyim uşaqlar da gələrdi çağırardı. Deyərdiniz onlar. Mən gəlmişəm. Təəssüf ki, 3 yerimiz var. Hər bir yarışda olduğu, müsabiqədə olduğu kimi bu müsabiqədə də 3 yer var. 3 yerin sahiblərini icazənizlə dəvət edirəm.
üçüncü yer, yol çeybəm, kumar təqanidir. Ancaq mən bu qızın yazısıyla razılaşmadım, üçüncü yeri ləyəm. İkinci yerin sahibi Rəhimova, Sevinç Tahir qızı. Təbrik edirəm. Birinci gəlin, birinci gəlin. Sevinç, təbrik edirəm, təbrik edirəm. Təbrik edirəm. Birinci yerin sahibi, mənim siz gəlin, sən olmasın. Bu da qurur Ruhan Süleymanov. Təbrik edirəm. Uşaqlar, hər birinizə təşəkkür edirəm. Vaxtınızı ayırdınız, gəldiniz, iştirak elədiniz. Burada birinci, ikinci, üçüncü yerin fərqi yoxdur. Yəni, bütün burada iştirak edən hər biri qalib sayıla bilər. Çox sağ olun. Mən də öz adımdan, kollektivimiz adından, iştirakçılar adından hər birinizə öz təşəkkürümü bildirirəm. Çox sağ olun deyirəm. Bu tədbir uşaqların həyatında yadda qalan bir tədbir olacaq. Məktəbdə seçilən şahidlərimiz, ədəbiyyat müəllimlərimiz tərəfindən hər bir uşaq təbrik olunacaq. Bu iştirakına görə onlara sağ ol deyirik. Sizin adınızdan da, öz adınızdan da bir daha minnətdaram. Sağ olun, çox sağ olun. Sizə sağ olun ki, bizə bu şərait yaradınız. Sağ olun.